Gündəlik meditasiya ömrü uzadır, psixoloq İradə Hüseynova cavablayır. 100-dən çox tibetli rahib kosmosda meditasiyadan istifadə etmək üçün təyiqata cəlb olunub. Beynin elektrik fəaliyyətinin öyrənilməsində iştirak edən rahiblər buddizmin ruhani lideri Dalai Lamanın dəstəyi ilə seçilib. Professor əlavə edib ki, təyiqatlar Hindistanda akademik Svetoslav Medvedevin rəhbərliyi ilə aparılır. Onların 2025-ci ildə tamamlanacağı gözlənilir. Təyiqatlar bu ilin yayında Roskosmos ilə bağlanmış hökumət müqaviləsi çərçivəsində aparılır. Bundan əlavə alimlər gündəlik yoga və meditasiyanın ömrü uzada biləcəyini müəyyən edib. Bununla bağlı STV xəbərə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin psixoloqu İradə Hüseynova danışıb. Yoga isitmə hərəkətlərdir. Yoga hərəkətləri insanın bədənini açır. O kilitlənmiş o şeylər açır mərkəzi sinir sisteminin fəaliyyətinə, maddələr mübadiləsinin inkişafına. Dalınca gəlir nəfəs. Nəfəs bitdikdən sonra gəlir meditasiya. Bu üç kompozisiya bir arada insanın psixosomatik xəstəliklərinə, ağlına, idrakına, ağıl, ruh, bədənin vəhdətidir. Bu üç prosesin birlikdə həyata keçirilməsi insanın ağlının, ruhunun, bədəninin vəhdəti, birliyi, harmoniyasıdır. Amma maddi bədənə bağlanmaqla, insan özündən ayrılmaqla, bu texnikaları etməmələrlə bunu pozur, emosionallıq yaranır. Emosional pozuntu yarananda insan ağlını itirir, insan hissləri ilə hərəkət eləməyə başlayır, səhv qərarlar verir. Psixoloq, yoga və meditasiyanın həm fiziki, həm də psixoloji faydalarının əhəmiyyətini xüsusilə vurğulayıb.